Vaqifin ifa etdiyi Bayat Şirazdan digər bir parçanı ifa etmək üçün Adana Universitetinin tələbəsi Yorgi Şaroyev adına musiqi məktəbinin məzunu Fərid Məhmədlini səhnəyə dəvət edirəm. To invite Farid Mamadli, a student of ADA University, a graduate of the music school named after Georgi Sharoev, to perform a piece from Bayat Shiraz composed by Vagif.